Prezident İlham Əliyevin tapşırığı ilə dənizçilər üçün tikilən yaşayış kompleksi təhfil verilib. Azərbaycan Xəzər dəniz gəmiçiliyi qapalı səhmdar cəmiyyətində 1980-ci ildən 1993-cü ilədək mənzil növbəsinə götürülən və yaşayış sahəsinin yaxşılaşdırılmasına ehtiyacı olan dənizçilər üçün yaşayış kompleksi təhfil verilib. Paytaxtın Xətay rayonunda yerləşən yaşayış kompleksi hər biri tək bloklu olmaqla 5 binadan ibarətdir. 408 mənzildən 108-i bir otaqlı 227-si 2 otaqlı, 137-si 3 otaqlı, 15-i 4 otaqlıdır. Ümumməmli lider Heydər Əliyevin anadan olmasının 100 illiyi münasibəti ilə mənzillər sahiblərinə təhfil verilib. Şəffaflığın təmini məqsədi ilə bişqatma keçirilib.